Hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Xudmaylı balaca bir həyəti var. Belə bir iki otağımız çıxıb satışa. Qonaq otağının pəncərəsi həyətə baxır. Kombisi var, istilik sistemi. Evimiz çox gözəl yerdə yerləşir. Qeyd edim deyim biləsiniz. Bazara 10 dəqiqəlik piyada yoldur. Prospektin arası 2 dəqiqəlik yoldur. Dəmir seyf qapıdır həyətinə daxil olmaq üçün. Qonaq otağının pəncərəsi dediyim kimi həyətə baxır. Evimizə daxil olduq. Evimiz yerdən 2 3 3 daş kürsüdür. Evimizə daxil olarkən bax burada bir mətbəxidir gördüyünüz kimi. Mətbəx mebeli zədə hamısı var idi. Evimiz tam əşyalı satılır. Ayrıca pəncərəsi gördüyünüz kimi hörmətli izləyicilər. İstilik sistemi kombidir. Bu yataq otağıdır. Yataq otağına aid olan mebellər var idi hörmətli izləyicilər. Mebellərdəki yəni yenidir. Yəni istifadəsi az olunub. Ayrıca bunda pəncərəsi var. Radiatorlarda görürsüz kombi radiatorlarını. Lüstruna pərdəsi, mebeli, hamam aksesuarları hamısı yerli yerində var idi. Hörmətli izləyicilər, evimizi alıb kirayə də verə bilərsiniz. Əgər bu ev haqqında əlavə suallarınız olsa, almaq istəsəz, gəlib baxmaq istəsəz 055 555 1039 nömrəmlə əlaqə saxlayın. Həmçinin 070 555 1039 nömrə əlaqə saxlayın. Buyurun gəlin baxın. Evimiz məktəb yanında, prospekt qırağına 2 dəqiqəlik yolda, bazarla 10 dəqiqə piyada yolda yerləşir hörmətli izləyicilər. İstilik sistemi dediyim kimi kombidir, qaz su işığı daimidir. Yerləşdiyi yer çox gözəl yerdir. Qiymət də ki 43 min manata deyilir. Real müştəri üçün endirim olacaq. İnternet də var hörmətli izləyicilər. Hörmətli izləyicilər, belə bir iki otaq 43 min manata istəsəz əlaqə saxlayın. Gözləyirəm zənginizi. Belə bir ev qalası ev deyil. Əşyalı, açar da məndədir. Mən nömrəmə əlaqə saxlayın 055 555 1039 nömrəmlə əlaqə saxlayın. 43 min manatlıq evi almaq istəsəz tez gəlin. Sağ olun, sağ qalın hörmətli izləyicilər.